El İnşitar Parçalanma Suresi Mekke'de nazil olmuştur. 19 ayadır. Bismillahirrahmanirrahim. Bağışlayan ve mehriban Allah'ın adıyla. Göy yarıldığı zaman. V aidhal kawkabun tafarat. Ulduzlar dağılıb səpələndiyi zaman. V aidhal bihav fujjirat. Dənizlər yarıldığı və sular bir-birlərinə qarışdığı, yaxud qaynıyıb dolduğu zaman. Gaberlər altı stol olduğu və ölülər çölə atıldığı zaman Ənimat nefsmə qaddəmət və xəbərən Hər bir kəs öncədən göndərdiyi və ya təxirə saldığı şeyi biləcəyidir. Dünyada etdiyi hər bir xeyr və şəri Ve özünden sonra koyup gittiği her bir şeir ve şer âdeti bileceğidir. Ey insan! Sənə kərə molan Rabbinə qarşı məğrur edən nədir ki onun tanrılığına qarşı küfr, kərəminə qarşı isə nankörlük etdin. Allazi xalaka kafe səwə kafa'adək O Allah ki səni yaratdı və bədəninin üzvlərini Hər bir üzvü lazımın hikmətinə uyğun olaraq öz münasib yerində düzəltdi, və nizamladı. Və lazımın işi ifa etmək üçün üzvlər arasında uyğunluq və ahəngdarlıq icad etməklə qaydiya saldı və sahmanladı. Və ey furatim maş istədi şəkildə üzvlərin xüsusiyyətləri və bütünlüyü baxımından sənə quruluş verdi. Kəlla bəntukəlbunə bidil. Belə deildir. Siz təkcə Allahın kəraminə qarşı məğrurluq etməklə qalmırsınız. Əslində siz cəza gününü təkzib edirsiniz. İnna alaykum lahafizin Və əlbəttə sizin üstünüzdə gözdəçilər vardır. Kiraman katibin Şərəfli, möhtəram yazanlar mələklər vardır. Ya'nlemûne Onlar sizin ne ettiklerinizi, zahir ve batini, ihlası ve riyanı, kemal ve nöksan derecelerini bilirler. İnnel Şüphesiz, Yaxşı əməl sahibləri axirətdə bolluca nə'imət içində olarlar. Və innəl fujjārə ləfi cəhəmm. Və şübhəsiz pis əməl sahibləri isə odlu cəhənnəm içində olarlar. Yufullūna yawməd din Ceza günü orada dahil olanlar, Onun hararetini dadar ve yanarlar. <Sessizlik> Onlar asla oradan çıkan değiller. Dünyada Səbəbin məhdud əhatəsində olduqları kimi, axirətdə də nəticənin əbədi əhatəsində olarlar. və mədrakə mə məyumuddin Və sən nə bilirsən ki, cəza günü nədir? Yine de sen ne bilirsen ki ceza günü nedir? Yevme la tamliku nefsin li nefsin şey'an. Ve'l emru yevma izlin lillah. Ele bir gündür ki o gün Heç kəs başqası üçün bir iş görməyə qadir olmayacaqdır. O gün əmr yalnız Allah'a məxsusdur.